first things first, I'ma say all the words inside my head. I'm fine, up and down, all the ways that things have been. Oh, the way that things have been. Oh. Second thing, second, don't you tell me what to think that I could be. I'm the one at the same, I'm the master of my sea. Oh, the master of my sea. Oh. I was broken from a youngest, taking my sock into the masses, writing my poems for the few that look at me, took at me, shook at me, feeling me, signing from heartache, hey! From the pain, taking my message from the wind, speaking my lesson from the brain, seeing the beauty through the hand. Savaşçılar ve detektifler. Alov geri qayıtdı. Alov yandırdı, yaxdı. Bu maska arxasında sonuncu ifasını etdi. Mən bunu sizə deyim. Ay, bəli, Murad. Bu da son. Murad. Bu da son. Yandırdı bu dəfə. Yandırdı. Yaxdı. Yandırdı. Yandırdı, yaxdı, coşdu, coşdurdu. Kim? Kim yandırdı? Mən axırda deyəcəm. Olar? Olar? Konkret özünü yandırdı. Olar sözünü deməsəydin. Yandırdı özünü. M nöqtə A. Baxın. Murad Arif, buyurun. Yadınızdadırsa, mən Alovun ilk çıxışında heyrət deyə durmuşdum. Bax, bugün həmən o heyrət qayıtdı. Eşq olsun, bax, biz səndən belə çıxış gözləyirdik. Bu sırf sənlik mahnı idi, sənlik performans idi. Rəqqaslarımıza alqış, quruluşa alqış və heyrət nadir alqış. Fayıq Ağayev alqış. Nigar Cəmal. Bax, indi Alovu doğrudan da biz hiss etdik, amma biraz yandırdı özünü, çünki... Alovdur da. Çox yandırdı. Bilirəm, yandırdı, amma hiss olunur və mən bilirəm və əminliklə deyirəm ki, bu Nadir Rüstəmlidir. Nadir Rüstəmlidir, Nigar Cəmal. Kamilə Babayeva. Alov, sən doğrudan da bizi yandırdın, özünü yandırdın, tamaşaçıları yandırdın. Ekran qarşısında əyləşən milyonlarla insanların qəlbini yandırdın və fəth etməyi bacardın. Amma artıq doğrudan da
Nigarın sözünə qüvvət dedi ki, özünü də yandırdı. Yəni müəyyən artıq maskalar yavaş-yavaş həm də final olduğundan düşməyə başladığı təqdirdə mən yenə də necə Halbuki maska hələ yerindədir. Yerindədir. Tam doğru. Amma mən axı möcüzələrə inanan bir xəfiyyəyəm burada. Və yenə də çox istərdim ki, oradan Fərid çıxsın. Amma bilirəm ki, Fərid deyil. Nadirdir. İndi cavabınız nə oldu? Deyirsən, ümidlərin daşa dəydi. Fərid yoxsa Nadir? Mənə elə gəlir ki, Fərid də gələcək. Daşlarımı dəydi, sındı təxminim. Aylar illər keçdi, ikinci fəsil başlasın. Aylar illər keçməmiş, Kamilə xanım bizə cavab deyir. Nadir deyirəm mən də. Nadir deyirsiniz siz də. Coşqun bəy. Bugün nəsə Nigar məni şoka salır. Allah olsun Nigar. Məni də şoka salır bugün mən, Coşqun. Mən, Nigar, halal olsun sənə. Sənin sözün Kamilə xan bayaq qeyd elədi ki, sözünün qüvvəti. Deməli, Nigar xanımın sözünün qüvvəti varmış. Çıxışın möhtəşəmdir. Aa, şübhəm var idi. Yox, bir daha təsdiq eləyirəm. Hə, o başqa. Bir daha təsdiq eləyirəm. Deyəcəksiniz, halal olsun. Brutal sözünün gücü var. Bir daha. Çıxışın möhtəşəmdir. Sənin bu çıxışın axırıncı yox, axarıncı olsun. Alov. Ben bilirəm, sən içində bu sənət eşqiylə yanırsan. Təsadüfi insan deyilsən bu səhnədə. Sən öz üzərində işləyən gənc, brutal, simpatişni. Bacarıqlı, həmişə tamaşaçısını təəccübləndirən bir şəxssən, şəxsiyyətsən, nadirsən. Nadirsən. Nadirdir, hə. Murad Arif. Gəli. Dedi, sonda danışacağım. Belə bir Amerika kəşf eləmək fikrim yox idi. Sadəcə onda hazır deyildim. Çünki... Bu səhnədən sonra fikirlərimi nizamlamaq lazım idi Sadəcə mənə. Sadəcə olaraq axırda danışmaq istəyirdim. Yox, belə şeylər heç məni deyil. Mən başqa bir şey demək istəyirəm. Mən maska layihəsindən ilhamlanıram. Və maska layihəsi məni ilhamlandıraraq, ilk dəfə olaraq öz dilimdən məhz ölkə televiziya kanallarının birində bu xəbəri yetirmək istəyirəm. Bu il, may ayında Heydər Əliyev sarayında mənim növbəti solo konsertim olacaq. Ura! Daha bir açıqlama maska şovda. Və mən istəyirəm ki, burada deyim, sözü yerində deyərlər. Bax, bu səhnələr, bu rəqslər, nero, ictimai, işıqlar, bu ulduzlar, bu keyfiyyətli səslər məni ilhamlandırır. Mən sizə baxarkən artıq növbəti konsertimdə nə edəcəyimi düşünürəm. Çox sağ olun bu ilham üçün. Minnətdarıq sizə. Alova gəlincə isə... Çox doğru vurgulandı, yerində deyildi ki, alov gənc alovdur, yeni alovdur, yeni parıldayır, yeni yanır, yeni coşur. Mən arzu edirəm ki, alov uzun-uzun illər keçəndə belə sənin qəlbində olan o həyat eşqi, həyat ateşi sönməsin. Tam əksinə, bir az daha rahat ol, bir az daha sərbəst ol, bir az daha ürəkdən yandır, yax səhnələri. Kim? Nadir Rüstəmli. Təşəkkürlər, detektivlər. Alov, biz sizinlə birazdan görüşəcəyik səs vermədə. İndi isə sizi yola salırıq. Detektivlərimizin bu an olan təxminləri belədir. Alov maskası arxasında kimdir?